Salam olsun Hüseynə və ona ibn Hüseynə və ona övladlarına və ona sahiblərinə. İmam zaman sizə aşiqdir. Deyicisən bilirik. Doğrudan da burada oturanlar bilir ki, İmam ümmətin atasıdır və atə övladlarını sevər. Bunu bilirsiniz. İmam zaman sizə aşiqdir. Heç kəs bunu radd edə bilmir bu fikri. Amma bu sevginin şiddətini, nə qədər bizi sevdiyini hiss elirik? Yox. Yox. Kərbəlada möcüzə baş verdi. İmam Hüseyn Allahdan icazə alır. Deyir: "Allah icazə ver, mənim və bütün imamlarım bunları olan sevgisini aşkar edeyim ki, mən bunları nə qədər sevirəm, biz bunları nə qədər sevirik." oxlara nizələrə hədəf olum, tikə tikə doğranım, balalarım əsir olsun, övladlarım qucağımda oxlansın, doğransın, nə olur olsun, heç fərqi yoxdur mənim üçün. Nə olacaq sualı vermir Allah. Maraqlandırmır. Nə olacaq? Nə olur olsun, mənim sevgim bunlara sübut olunsun. Çünki bu sevgi bunları tərbiyə eləyəcək. Ox oh, nizə bəhanədir, söhbət sevgi söhbətidir. Ona görə bitmir bu hekayə. Ox nizə söhbəti deyil. Ox nizə baş kəsmək bu qədədən bura yığa bilməzdi. Hekayə sevgi hekayəsidir. Eşqün üzərindən, üzərindən pərdə, pərdə çəkilib. Hansı eşq? Eş, eş, İmamın ümməti eş, eş. olan eşqdir.